Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Hacıbalı Abutalıbovun oğlu İsrafil Abutalıbov İstanbulda tarixi binaya qanunsuz müdaxilə edib. Bu barədə Türkiyə mediası məlumat yayıb. Bildirilib ki, İsrafil Abutalıbov İstanbulun Fatih bölgəsində yerləşən tarixi binanın üstündə yeni mərtəbə inşa edib. Nəşrin məlumatına görə həmin bölgədə bir çox mülkə sahib olan Abutalıbov bərpa adı altında binanın xarici görünüşünə xələl gətirib. Məsələ bağlı şikayət edilsə də binada inşaat işleri devam etdirilib. İstanbul Büyükşehir Belediyesi'nə, Fatih Belediyesi'nə, eyni zamanda adiyatı qurumları edilən şikayetlerden sonra binada lazimi yoxlamalar aparılıb və qanunsuz əlavələrin olduğu müəyyən edilib. Qeyd olunub ki, lakin heç bir söküntü aparılmayıb. Prokurorluğa müraciət isə nəticəsiz qalıb.